İllər keçdikcə bütün orqanizm kimi göz də yaşlanır. Gözün yaşlanması özünlə bərabər xəstəliklər gətirərmi? Yaşlı insanlarda göz problemləri hansılardır? Spera Hospitaldan oftalmoloq cərrah Sevda Hümmətova ilə müzakirə aparacağıq. Göz problemləri həddən artıq çoxdur. Bu xüsusən də özünə yaşlılarda büruzə verir. Bu dəfəki verilişimizdə yaşlı insanlarda olan göz problemlərindən danışacağıq və əsas məsələlərə toxunacağıq. Sağlamlığınızla bağlı bütün suallara yaşamaq gözəldir də aydınlıq gətirəcəyik. Gözünüz bizdə olsun.